Ukrayna ilə münasibətdə bu ölkənin ərazi bütövlüyünə dəstəyimiz dəfələrlə ifadə olunub və bu bizim mövqeyimizdir. Harada danışdığımızdan asılı olmayaraq bunu gizlətmirik. Eyni zamanda Rusiya ilə dostluq və strateji tərəfdaşlıq münasibətlərimiz də bu müharibədən əziyyət çəkməyib və zərər görməməlidir. Bu da bizim milli maraqlarımızı əsas götürən hökumətimizin mövqeyidir. Mən Azərbaycanın təhlükəsizliyinə, inkişafına və sabitliyinə cavab deyəm. Bunun üçün nə lazımdırsa prinsiplər əsasında edirəm və biz heç vaxt düzgün, doğru və qanuni hesab etmədiyimizi etmirik. Beynəlxalq hüquq baxımından mükəmməl hesab etmədiyimiz bir şey etmirik. Çünki başqalarının pozmamasını istədiyiniz qaydaları özünüz pozursunuzsa, bu, susuz səhraya aparan yolun sadəcə başlanğıcıdır və digər qonşularla da eynidir.